Nəhayət gözlənilən an yetişdi. ATV-də bizim Ləçən verilişində 1 yaşlı Amir üçün başlanan yardım kampaniyası uğurla yekunlaşdı. 3 milyon 672 min manat vəsait yığıldı. Bu məbləğ bizim Ləçən verilişində cəmi 22 günə toplandı. Bu, bir daha xalqımızın birliyini, mərhəmətini nümayiş etdirir. Amirin müalicəsi üçün artıq Amerika Birləşmiş Ştatlarının Boston Hospitalı ilə danışıqlar aparılıb toplanan məbləğ Boston Uşaq Hospitalının hesabına köçürüləcək və ailə Birləşmiş Ştatlara gedəcək. Xatırladaq ki, Amirin əziyyət çəkdiyi spinal muskulyar atrofiya xəstəliyi çox ağır xəstəlikdir. Əvvəllər bu xəstəliyin çarəsi olmasa da, tibb elmi bir dərmanla bu xəstəliyə çarə tapıb. ATV ailəsi 10 min manatı bağlayın! Qasır! 3 milyon 672 min manat pul və bütünlükdə Azərbaycan xalqı. Biz bunu bacardıq. Azərbaycan xalqının hər bir nümayəndəsi az qala burada bu marafonda iştirak etdi. Və ona görə də biz bunu bacardıq. Mən başda şəhid anaları, şəhid ailələri olmaqla, şəhidlərimiz olmaqla, qazilərimizə, ordumuzun bütün əskər zabit heyətinə, ATV kanalına, rəhbərliyə, sizə, hər birinizə təşəkkürümü bildirirəm. Bir balanın da həyatını belə xilas etdik. Mən balam nəfəs alacağım. Mən də nəfəs alacağım. Heç bir ana övladı ilə Allah dalı sınamasın. Həqiqətən bir yuxudur, Qurana and olsun. Çox sevinirəm. Allah Azərbaycanı, millətimizi, ümumiyyətcə hamını qorusun.